Hər il 250 min insanın sürətli və səssiz ölümünə səbəb suda boğulmanı beynəlxalq təşkilatlar tərəfindən epidemiya kimi qəbul edilib. Kral Milli Xilas Etmə Qayıqları İnstitutundan Kate Hurley deyir ki, insanlar boğulmanın televiziyadakı kimi çox səs-küylü, sıçrayan bir şey olmasını gözləyirlər. Amma əslində, Hurley'nin fikrincə, bu çox güman ki, balaca bir oğlan gölməçəyə və ya dənizə girir və heç kim heç nə eşitmir. Ümumdünya Səhiyyə Təşkilatı məlumatına görə, hər il dünyada təxminən 250 min insan suda boğulma nəticəsində ölür, 82 min qurban isə 14 yaşdan kiçikdir. Ümumdünya Səhiyyə Təşkilatı təxmin edir ki, hərəkətsizliyin dəyəri 2050-ci ilə qədər 4 trilyon dollara çata bilər. Məsələ o qədər aktualdır ki, Birləşmiş Millətlər Təşkilatı bu diqqətdən kənarda qalan ictimai sağlamlıq probleminə diqqəti cəlb etmək üçün 25 iyul tarixini Ümumdünya suda boğulmanın qarşısını alması günü elan edib. Dünyada 20 yaşa qədər hər 100 min nəfərdən biri boğulmadan ölür. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, boğulma ölümlərini azaltmağın bir yolu məktəb yaşlı uşaqları üzgüçülüyü, su təhlükəsizliyi və xilasetmə bacarıqları ilə təchiz etməkdir. Təşkilatın məlumatına görə bu 2050-ci ilə qədər 238 min ölümün və 549 min ölümcül olmayan boğulmaların qarşısını ala bilər.